Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən Xalid Qasımov. Bu günləri sizə bir şey öyrədəcəm. Yəni 18 leveldə bir ikmalla oyun fırlatmaq necədir, necə mümkün olur? Təbii ki, naxış da lazımdır, taktika da lazımdır, yalnız lazımdır. Rəqəmimiz 19 level idi. 19 level. Nə qədər müharibəsi var onun? 46 zəfər oranı, Romanya 1102 dənə müharibə edib. Zəifdir deyək. Bizim burada istifadə edildiğimiz armadil oldu, bir də çakkal oldu. Bir də pehot oldu. Müharibəni göstərək. Bir ikmalla oyun fırladırsan, fisiyo. Hakimiyyət oynadım. Axırı da oyundan çıxdım. Ulduz gəlməsin deyə. Başımız qaçsın deyə söhbət olsun. Burada biraz internetim getdi. İnternet getdi. Əsərə biraz dağıldı o tərəfə bu tərəfə. Sonra düzəldi internet. Getdi qəşəyə. Gördüm ki, bu qala çıxardır. Gördüm, maladəs, halaldır. Dedim. Ştab ki, mən də buradan çaqqalları çıxardıram. Əla, çaqqallar. Zor şey deyə bana, başım yadır be. Top kulesi koydum bura, ne olar ne olmaz. Geldim buradan, tuttum bayrağı, buradan bayrağı tuttum, ben de buradan tuturam bayrağı. Geldi qalanam bura. Qoymaram onda. Qoymuram, bayrağı ələ keçirsin. Saqqallar geldi, super, dəstək. Çıxardıram buradan saqqalları, gəlirəm burada pisirəm bunları. Saqqal şov, bazamıza baxar buraya. Bir dənə ikmalımız var. Bunda sadə 3 dənə ikmal olacaq, burada bir dənə var qalandırdı. İşte bu ki. Qəşək, oyunu fırladır orada, söhbət olsun. Oyunu fırladırıq. Bu da maşallah səhəli yerdən gəlir la bura. Yaşay. Gəldi çıxdım, bunu da fırladaq buradan. Fırladım da 8-də gəldi. Pay dedim bunu var yoxsa çapulladım. Bizim bir armadilloya ehtiyac var. Satdım bir armadillo. Əslində bir şey ağlıma gəlməmişdi. Mən burada bomba səsə çıxara bilmədim. Yəqin armadillo sınamaq istəyirəm. Nə ola bilər? Dedim bu 8 dənə məksizlənmədi. Fox yer bu. Nə şey var? Gəldim evra. Gəl bura. Gəl bura. Vay belə. Çaqqal sürüsü. Uf. Vsyo. Şəpür şüpür gedir. İndi full deyirəm da çaqqalı. İndi atış yüzündən fullasam zor olacaq. 75 ziyan vurur. Elə ki zirəhim. Zirəh gövdə full deyil. Gülləsindən də full deyəcəm. Ranga görə. Tutduq, görüm 8-də gəldi. Sıxıralım adillolarımızdan. Qəşə. Doğrudan da məsləhət deyirəm ki, əgər meydalı oynamaq istəyirsinizsə, bütün unitlər full deyəm. Adam həqiqətən çox rahat oynayır. Mən indi belə, nəsə rahat oynayırlar olar. Əla. 8-lərin bitdi şimdi. Vsyo. Bitsin deyəndə gördüm bir bura gəlib 8. Burada bir armadillo var. Göndərdim onu bura. 1 vs 1. Təbii ki təkə-təkdə armadillo güclüdür. Çektik. Neyi var döşürük de. Armadillolarım çok olsaydı bunu da ama çakallar oldu yani.
Gerledi işte. Arkadan Pekoda'ya çıxardıram geçen. Pekoda bu çekizden şey, bomba tarzı gənimitdi. Yani burada 15 deyə ya da uzam 10 deyə Pekoda olsaydı bunlar yok olmuş. Bir de kızıl buz pastanı dağıdır. Koymuram da gelsin bura böyle. Bu da buz bası var bilinir yani buz basandı. Ben de bastım gördüm bir şey. Sərf eləmir. Dostlar, oyun bu kadar oldu. Yani oyun benim. Burası ulduz gelmesinde önce oyundan sıkıram. Yukarıda gördüğünüz için böceği kurtarır da temiz. Kırmızı geldi ben hemen. Bir ikmalla oyun fırlattı hemen de var. İşte oyun bizimdi.
Oyundan çıxdıq, fisio bu qədər gözəl maraqlı. Sağ olun, salamat qalın.